Dövlət başçısı İlham Əliyevin Tacikistan'a dövlət səfəri ilə bağlı son məlumatları almaq üçün Düşənbəyə bağlanırıq. Əməkdaşımız Vüsal Mətləb birbaşa bağlantıdadır. Bir daha salam Vüsal, eşidirik səni. Bəli, bir daha sizi Düşənbədən salamlayırıq. Məlumat verdiyimiz kimi Azərbaycan Prezidenti İlham Əliyev bugün Tacikistan'da dövlət səfərindədir. Bugün keçirilən görüşlərdə Azərbaycan və Tacikistan Prezidentinin görüşlərində Tacikistan-Azərbaycan əlaqələri bir daha nəzərdən keçirilir və deməliyik ki, iki ölkə arasında siyasi diyaloq bu vaxta qədər də yüksək səviyyədə idi və bu siyasi diyaloqun hazırda iqtisadi sahəyə transformasiya olunması üçün perspektivlər var və bu müzakirələr həm də buna hesablanıb. Deməliyik ki, Azərbaycan və Tacikistan xalqlarının, Tacik xalqlarının tarixi köklərlə bir-birinə bağlılığı Sovet dövründə də davam eləyib. Məsələ burasındadır ki, hər iki ölkə eyni ittifaqın üzvü olub və bugün Tacikistanda bir hadisəni xüsusi minnətdarlıqla xatırlayırlar. Məsələ burasındadır ki, Sovet dövründə Tacikistanda tikilməli olan Nurek su ambarının tikintisinə Sovet rəhbərliyi müəyyən tərəddüdlərlə yanaşıb, hətta etirazla yanaşıb. Ancaq Heydər Əliyev, Azərbaycan xalqının ümummilli lideri bu ideyanı dəstəkləyib, bu ideyaya dəstək verib və bu hadisə, bu dəstək bugün Tacik xalqı tərəfindən böyük minnətdarlıqla, ehtiramla xatırlanır. Və şübhəsiz bu tarixi bağlılıq sonralar siyasi liderlərin təmaslarında, münasibətlərində öz əksini, davamını tapıb və bugün Azərbaycan və Tacikistan liderləri arasında sıx təmaslar iki ölkənin əməkdaşlığının şaxələndirilməsi üçün perspektivlər yaradır. Bu hansı sahələrdir? Xüsusilə nəqliyyat sahəsində yeni çağırışlar var. Avropa İttifaqı və Çin arasında daşımaların həcmi artır. Əvvəlki marşrutlar isə əvvəlki qədər etibarlı deyil, xüsusilə Rusiya-Ukrayna münaqişəsinin başlanmasından sonra və bu fonda orta dəhlizin əhəmiyyəti hansı ki Azərbaycan və Tacikistandan da keçir. Bu dəhlizin əhəmiyyəti 1:5 artmış sayılır. Və digər bir istiqamət bərpa olunan enerji sahəsidir. Tacikistanın bu sahədə böyük potensialı var. Ancaq bu potensialdan o qədər də istifadə olunduğunu söyləmək mümkün deyil və Azərbaycanın bu sahədə təcrübəsi taciklər üçün maraqlıdır. Məlum olduğu kimi, ötən ilin dekabrında Azərbaycandan Avropaya nəql olunacaq bərpa olunan enerjinin daşınmasını təmin edəcək dəhlizin yaradılması ilə bağlı saziş imzalandı və bu saziş təkcə Azərbaycan bərpa olunan enerjisini yox, həm də Orta Asiyada gələcək enerji resurslarının Avropaya çatdırılması imkanlarını əlbəttə gələcək perspektivdə nəzərdən keçirə bilər. Digər sahələr texnopark və agroparkların qurulması ilə bağlı Azərbaycanın təcrübəsi var və Tacikistan da kənd təsərrüfatının inkişaf prioritetini müəyyən eləyib və bu prioritet fonunda Azərbaycanın təcrübəsi onlar üçün maraqlıdır. Və bir məlumatı diqqətinizə çatdıraq ki, dünən Düşənbədə Azərbaycan-Tacikistan investisiya forumu baş tutub və forum çərçivəsində biznes sahəsində əməkdaşlıq əlaqələrinin genişləndirilməsi də diqqət mərkəzində olub və bugünkü görüşlərdə də bu ali səviyyədə, prezidentlər səviyyəsində bu və digər istiqamətlər nəzərdən keçirilir. Hələlik bizdən bu qədər. Növbəti buraxılışlarımızda səfərin digər təfərrüatları, detalları barədə məlumatları diqqətinizə çatdırmağa çalışacağıq. Söz yenidən sizdə. Çox sağ ol, Vüsal, ətraflı məlumata görə.